Azərbaycan bölgəyə humanitar missiya ilə qayıdır və əsas hədəf mülki şəxslərin həyat standartlarının təmin olunmasıdır. Lakin bölgədə Qaraqabax separatçıları, qatilər, konkret müharibə cinayətçiləri, revanşçilər və bütün bunlara şərait yaradan sülhməramlı komandanlıq var. Bu sözləri Yeni Sabaha açıqlamasında siyasi şərtsi Əziz Əlibəlli deyib. O, dekabrın üçüncüində Ekologiya və Təbii Sərvətlər Nazirliyi əməkdaşlarının Xankəndi səfərindən Ha belə bundan sonra Azərbaycanın digər qurumlarının bölgəyə daxil olub olmayacağına münasibət bildirib. Bununla da bölgəyə qayıdışın əsasını ekoloji nəzarətlə qoymuş olduq. Təbii ki, bu dəstəklənməlidir. Birinci növbədə xüsusi xidmət orqanları tərəfindən, bütün hallarda isə söhbət qeyri-hərbi xarakterli nəzarətdən gedəcək. Onlara toquşma imkanı və şərait verməməli. İkincisi, burada unikal bir qayda var. Azərbaycan bölgəyə silahla deyil Azərışığın naqilləri yaxud Azərqazın boruları ilə daxil olur. Bölgədə humanitar missiyanın qorunması öhdəliyi isə sülh məramlarının üzərinə düşür. Gəlin belə hesab edək ki, orada bir insident baş verib və Azərbaycan ərazisində Azərbaycan vətəndaşı həyatını itirib. Bu avtomatik şəkildə cavab doğurur. Baş bu cavab nədir? Antiterror əməliyyatından tutmuş müxtəlif xarakterli əməliyyatların keçirilməsinə qədər nümunələr mövcuddur. Lakin söhbət qəti şəkildə mübaribədən getmir. Öz ərazimizdə nə müharibə? Biz bunu bəz Erməni əsirlə Azərbaycan vətəndaşlarının Erməni terrorçuların zərərsizləşdirilməsi prosesi kimi şərh edirik deyə Əlibəyli əlavə edib. Onun fikrincə, sonrakı mərhələdə kommunikasiyaların və təchizatın bərpası, eləcə də təchizatın bərpasına nəzarət mexanizminin yaradılması və nəzarət mexanizminin üzərində təhlükəsizliyin təmin olunması olacaq. Bununla da proses yerinəşəcək. Təhlükəsizliyin təmin olunması aspekti isə Xankəndi daxilində dövlət qurumları əməkdaşlarının iş şəraitinin asanlaşdırılması istiqamətində həyata keçiriləcək ticari təminatın mühüm hissəsi Azərbaycan ərazisindən müvafiq kommunikasiya xətlərinin bölgəyə gəlişi məsələsidir. Bundan sonra Azərbaycan daxilində o işi görə bilib. Çünki bu artıq inteqrasiya proseslərinin tərkib hissəsidir, həm də hər hansı bir təxribat olarsa, kommunikasiya xətlərini bağlamaq imkanına malik olacaq.